Space-in efirində. Bu veriliş çox bir apaslı, çox təhlükəli bir verilişdir. Yalan, doğru. Bizim kimi müğənnilərə bozbaş deyilsinsə, siz onda nə bilim ərişdə deyin, dolma deyin. Burada məşhurlar hədəf olacaq. Nüşabə Ələsgərli oğlunun kiçik toyunda İbrahim Tatlısəsi gətizdirmək üçün borc pul vermisiniz. Vermişəm. Burada yalan detektoru məşhurların sirrini açacaq. Müğənni Elton Hüseynov sizi söyüşlə təhqir etdiyi üçün onu döymüsünüzmü? Məşhurların həyatında və sənətində baş verənlər. Niyə həzm eləmirsən ki, mən af sevən çoxdur. Cavabsız suallar, gizli məqamlar. Söhbət elə şeydən gedir ki, qıcıqlanmam da. Yalan detektoru bizə düzünü deyəcək. Məhəmməd bəy, onu qırmağa ehtiyac yoxdur. Təşhis alsam mən kimləsə. Biz burada tapa bilməyəcək. Bunlar gəlir, təzədən başqa bir düzəltdirib gətirilsin. Cümə günü Space-in efirində biz həqiqəti biləcəyik. Xoşun gələr Bir səni. dəqiqə, bir dəqiqə. Məni vurasınız? Niyə vurmuram? Gücüm çatmır. Sən bilmirsən cəmaatın ailəsi var, uşağı var. Həqiqətə hazır olun.